Bəli dostlar, söhbətimizə davam edəcəyik, amma hal-hazırda maraqlı bir sujetimiz var. Çox gözəl musiqi çaləsi ilə tanış olacağıq Gənclik stansiyasında. Deməli, Abuzər Manafzadə çox gözəl bəstəkardır və onun yoldaşı Karen Danger Manafzadə, o da çox gözəl ifaçıdır, eyni zamanda modeldir və Almanyanın səsi yarışmasında iştirak edib, çox gözəl səsə malikdir və bu yaxınlarda YouTube-da onun Laçın mahnısını ifa eləməsini şahid olduq və biz düşündük ki, elə Gənclik stansiyasının efirində ondan bağlı çox maraqlı bir sujet hazırlayaq. Təklif edirəm ki, elə həmin sujeti hal-hazırda izləyək, daha sonra studiyamıza qayıdacaq. Azərbaycanlı piyanoçu bəstəkar Abuzər Manafzadə Avstriyada Viyana şəhərində yaşayır. Musiqiçi ailəsində göz açıb. Xanımı Karen Danger Manafzadə Almaniyanın səsi yarışmasının iştirakçısı olub. Musiqili teatr aktrisasıdır, müğənnidir. Viyana Musiqi Sənətləri Universitetində dirijorluq təhsili almağa haqq qazanan ilk azərbaycanlı musiqiçi Abuzər Manafzadə xanımı ilə Gənclik Stansiyası üçün müsahibə verdilər. Hər kəsə salamlar. Hər kəsə salamlar. I'm with Abuzər together. He showed me the beauty of Abuzər mənə Azərbaycan musiqisinin gözəlliyini tanıtdı. Mənim üçün Azərbaycan himnini səsləndirmək olduqca böyük şərəfdir. Azərbaycan musiqisini bütün dünyada təmsil etmək istəyirəm. Azərbaycanda olmasalar da, vətəndə baş verənlərə Abuzər və ailəsi biyanə qalmadılar. Bir yumruq kimi birləşməmizin bir simvolu oldu bu 2-ci Qarabağ müharibəsi. Vətənpərvər olaraq inanılmaz duyğular hər birimizə yaşatdı. Sadəcə sənət insanlarına deyil, bütün xalqımıza, əminəm, hər bir vətəndaşına inanılmaz hisslər yaşatdı. Bu 2-ci Qarabağ müharibəsi əlbəttə ki, bizə apayrı bir ilham qaynağı oldu. Yaxın zamanda çox-çox böyük layihələrlə ümid edirəm ki, biz Azərbaycan insanının qarşısında, dünya insanlarının qarşısında olacaq səhnədə və bu qazanmış olduğumuz zəfəri əsərlərimizlə taclandıracaq. Keçən ilin necə çətin keçdiyini gördük. Azərbaycanda baş verənlərin şahidi olduq. Azərbaycana dua edirəm. Hər kəsə sülh arzu edirəm. Hər zaman pozitiv və sağlam qalın. Bu çox vacibdir. Yaxın zamanda tamaşaçıya təqdim edəcəkləri əsərlər dünyaya Azərbaycanın mədəniyyət savaşında da öndə olduğunu və həmvətənlərimizin bir yumruq kimi birliyindən xəbər verəcək. Artıq savaşlar, necə deyərlər, qılıncla deyil, mədəniyyətlər savaşı var dünyada və biz bir yüksək mədəniyyətə malik bir xalq olaraq dünyada özümüzü və mədəniyyətimizi hər zaman göstərməliyik öz yaradacağımız əsərlərlə. I love Azerbaijani music so so much. It is amazing to see. Mən Azərbaycan musiqisini çox sevirəm. Sizin mahnıları ifa etmək mənim üçün böyük şərəfdir. Avropadakı dostlarım mənim ifamda bu mahnıları çox bəyənirlər. Onları ifa etmək mənim üçün çox vacib idi. Mən də öz dəstəyimi bu cür göstərə bilirəm. Hər zaman sizinləyik. Bəstəkar Abuzər Manafzadə şəhidlərimizin əziz xatirəsinə həsr olunan bir əsər haqqında düşünür. Vətən müharibəsində göstərdikləri qəhrəmanlıq haqqında dünya ictimaiyyətinə musiqi dilə söz açmaq istəyir. Mütləq bir şəkildə şəhidlərimiz üçün və ölkəmizin azadlığı uğrunda
Qarabağın azadlığı uğrunda canından keçmiş bütün igidlərimiz üçün və onların əziz xatirəsinə və Azərbaycan xalqının qazanmış olduğu bu böyük zəfərə ithafən mütləq bir böyük əsərlər olacaq. Karen Danger Manafzadə isə Bakıya səfərini səbirsizliklə gözləyir. Last time we went to Azerbaijan for our wedding, of course. Əlbəttə, mən Azərbaycana gəlməyi planlaşdırıram. Axırıncı dəfə toyumuzla əlaqədar orada olduq. Azərbaycan üçün çox darıxmışam. Bakıda olanda filarmoniyada konsertlər vermişik. İndi də yeni Azərbaycan mahnılarını öyrənirəm və tezliklə Azərbaycanda konsert vermək istəyirəm. Thank you.